Bu gün Qalanyus olaraq şəhərdə sorğu keçiririk. Sorğumuz isə belədir. Gənclər ictimai nəqliyyatdə böyüklərə yol verməlidir, yoxsa yox? Əhalinin fikri bizim üçün çox maraqlıdır. Görək əhali bu haqda nə düşünür? Salam. Salam. Biz Qalanyus kanal portalından gəlmişik. Sizə bir sual ünvanlamaq istəyirik. Sualımız isə belədir. Nəqliyyatda, tutaq ki, metroda və yaxud da avtobusda olanda siz özünüzcə yaşca böyüklərə yer verirsiniz, yoxsa yox? Onlar bizdən böyükdür. Biz təbii ki, onlara yer verməliyik. Çünki onlar həm yorğun olurlar, həm də xəstə də ola bilərlər. Amma biz cavanı, biz ayaq üstə qala bilərik. Yəni onlara biz yer verməliyik ki, həm ayıb olmasın, həm də qaydamız budur. Metrodun qaydası budur ki, yaşlılara, uşaqlı qadınlara yer verir. Bəs tutaq ki, elə olubdurmu ki, nəqliyyatda da tutaq ki, sizə desinlər ki, kimsə başlasın ucu təhqirə keçməyə qalq, ayağa... Belə məcburi şəkildə sizi qaldırsın, elə bir şey olub? Mən elə qalxmayıb, amma elə hadisələr görmüşəm. Yəni, xanım oturub, cavan xanım. Yanında bir də qoca qadın dayanmışdı və yanında bir də ona qışqırdı. Təhqirləmədi, amma qışqıra-qışqıra deyir ki, dur orada, burada xanım otursun, elə bir hadisə olmuşdu. Sizcə bu düzgündür, yoxsa yox? Əslində, onun öz istəyinlə bağlıdır. Yəni, özü eləmirsə, o qaydanı özü pozur. Yəni, özü cavabdeyi olacaq. Yəni, başqasının ona iriyyat bildirməsinə mən boş şeydir, yəni, lazımsızdır. Hə, sizcə bu düzgün deyil də, çünki hər kəsin öz istəyi fikri var, yəni hər kəs də eyni nəqliyyatda eyni pulu ödəyib gedir. Yəni kim istəyir qalxa bilər, kim... Çünki elə insan var ki, tələbədir və yaxud da ki, işləyir, dərsdən sonra gedir işləməyə və yorğun olur. Yəni elə insanlar fikirləşir, yəni ki, fikir yaranır ki, məcburi qalxmalıdamsın. Bu düzgün deyil də sizcə? Səhvdir. Amma yenə də öz qaydalara riayət eləmək lazımdır. Yəni başqasına təhqirlə və ya da irad bildirərək durğuzmaq ayıbdır, yəni olmaz. Mən sorğu keçirdirik biz, bilmək istərdim ki, ictimai nəqliyyatda cavanlar özlərindən yaşca böyüklərə gəldikdə yer verməlidirlərmi, yəni ayağa qalxmalıdırlarmı, yoxsa yox, necə baxırsınız? Yəni? Bilirsiniz xanım, demək olmaz ki, elə hamı eyni cürədir. Niyə yoxdur ki, bizim Azərbaycan xalqı o qədər yaxşı, qabiliyyətli, mərifətli, tərbiyəli uşaqlar var ki, bəli, elələr var, ayağa durur, qocalara, cavanlara, uşaqlara yer verirlər, cavanlar. Eləsi də var ki, sadəcə olaraq durmaq istəmir, üzünü o yana çövürür. Yəni, bu həyatdır. Hamı eyni cür ola bilməz, eyni cür yaşayabilməz. Yəni, yaxşılar tutaq, mən deyərdim ki. Bəs o, siz məsələn elə olub ki, özünüzdən yaşca balacadır, ayağa qalxmayıb. Siz yaxınlaşıb onun şəxsiyyətini alçaldacaq sözlərlə ayağa qalxıb. Qətiyyən, o olmaz, olmaz. İndi bilirsiniz, indi insanlar daha, necə deyimik, hər şeyi başa düşməyi bilirlər. Ona görə də əgər o eləmirsə, onu yəni bir səmimi şəkildə demək olar. Amma göbutcasına deyib, yaxşı cavab almaq olmaz. Ona görə sərhəd qoymaq lazımdır. Səmimiyyətlə demək lazımdır, əgər o uşaqda səmimiyyət varsa. Baxırsan da, insanları az vaxtda tanımaq olur. Əgər hiss edirsən ki, bu uşaqda yaxşı cavab alarsan, səmimi şəkildə demək olar. Amma məcburən yox. Biz Qalanyus xəbər portalından gəlmişik, sizə bir-iki dənə sual ünvanacaq. Sualımız belədir. Bu nəqliyyat vəsitələri var, tutaq ki, metro və yaxud da ki, avtobus. Çox vaxtı, sıxılıq vaxtı da, çox insan işdən çıxanda basa-bas olur və tutaq ki, sizin başımızın üstündə yaşca sizdən böyük xanım və yaxud da ki, bəylər olur. Siz onlara yer verirsiniz? Verirəm. Bəs belə olur da. Tutaq ki, siz işdə və yaxud da ki, çətin işimiz var, yorğunsuz, çox yorulmuşsuz da, fiziki işdir də, belə deyək. Onda yer verirsiniz, yoxsa? Yenə verirəm yer, həmşə. Özünüz lap yorulsaz da? Aha, bəli. Sizcə bu düzgündür? Mənə görə düzgündür. Sizə görə bu düzgündür? Bəli. Yəni ki, yer verərsiniz? Bəli. Siz onu mentalitetə görə verirsiniz, yoxsa sizi qarşıdakı insanlar qınayar deyə verirsiniz onu? Yox, heç kimin qınamasına görə yox, yəni sırf özüm istədiyim üçün yer ver. Salam, Qalanyus xəbər portalına yaxınlaşmışsınız. Biz sorğu keçiririk. İctimai nəqliyyatda sizcə cavanlar özlərindən yaşca böyüklərə yol verməlidirlərmi, yer verməlidirlərmi onlara, yoxsa necə? Bu baxır o yaşa da, indi orta yaşa yox, amma lap yaşlı nəslə verməlidir. Bu verməyəndə, kənardan baxanda da çox pis görünür. Bəs siz necə baxırsınız ki, məsələn, cavan əyləşib, bəlkə yorğundur, bəlkə nəsə bir problemi var.
təbii. Özündən yaşca böyükdür, yaxınlaşır, onun şəxsiyyətini təhqir edir ki, alçaldacaq sözlər deyir ki, məsələn, siz ayağa qalxmalısınız. Və yaxud da qırağdan kimsə deyir ki, yaşlı var sənin başının üstündə, sən ayağa qalxmalısın. Buna necə baxırsınız? Çox pis, qətiyyən olmaz. Bu heç qəbul olunmazdır. Cavandır, o da işdən gəlir, o da səhərdən axşamacan yorğundur. Yox, olmaz. Olmaz, çox pis baxıram. Və buna çox-çox rast gəlirəm, marşrutlardan mən istifadə edirəm. Çox pis baxıram. O da yorulub, o da gəlib, özü yorulub, oturub. Əgər o öz istəyi ilə versə, o başqa. Onu məcbur etmək olmaz. Siz burdan nə demək istəyərdiniz, məsələn, cəmiyyətimizə ki, bu problem haqqında nə demək istəyərdiniz? Cəmiyyət qəbul eləməlidir, hər bir işdə səbirli olmalıdır. İşə gidib, işdən gəlir, cavanı da, yaşlısı da. Fərqi etməz buna, fərq etməz. Səbirli olsunlar, agresiv olmasınlar, hamı bir-birinə agresiv davranır marşrutlarda, olmasınlar, pozitiv olsunlar. Başqa heç nə deyə bilmərəm. Yol verməlidir. Yol verməlidir, bəli. Bəs tutaq ki... Uşaqlı qadınlara yol verməlidir. Ona necə yanaşırsınızsa, qıraqda kimsə müdaxilə edir və fikir bildirir ki, kimsə əyləşib, başlı üstü yaşlı bir insan var, o insana deyir ki, məcburi şəkildə qaldırır yerindən də. Ona necə baxırsınız, necə yanaşırsınız? Valla, bir söz deyə bilmərəm. Elə o biri var məcburiyyət, biri də var ki, könüllü də belə olmalıdır. İnsanın gələk ağılı öz başında olsun, başqasının müdaxiləsi nəticəsində əgər o işi görəcəksənsə, heç görməsən daha yaxşı. Sizcə o düzgündür qıraqdan müdaxilə eləmək? Cavabım yoxdur. Sizcə o düzgündür ki, kimsə qıraqdan müdaxilə eləyir ki, o qarşı tərəfə deyir ki, qalx yerindən və yaxud da yeri verir. O bilsin ki, bir əlildir gəlib, ya uşaqlı qadındır başının üstündə durub, onda hə, damat belə tam qocadır da, yaşlı bir adamdır. Onda ola bilər, ola bilər. Bəs elə olur ki, tələbədir və dərsdən sonra gedir, çalışır, işləyir, fiziki bir işdə işləyir və yorğun olur. Və əyləşir də, yer vermir. Ona necə yanaşırsınız? Valla, o da insandır da. Yorulur, səhər tezdən durur, dərsə gedir. Dərs, necə deyim, dərs türkü, sonra tələbəlikdir də, o da oturmalıdır. Sizcə belə düzgündürmü? Hər kəs öz üzərində düşən eləsin də, istəsə qalxar, istəsə qalxmaz, heç kəs qıraqdan müdaxilə eləməsə daha yaxşıdır. Hə, mən də onu deyirəm. Müdaxilə olmasa daha yaxşı olar. Çünki gələk insanın ağlı öz başında olsun, özü etsin, özü münasibət göstərsin, baxsın da ətrafa neynəmək lazım olduğunu özü daha yaxşı bilər. Biz Qalaniz xəbər portalına yaxınlaşmışıq sizə. Biz şəhərdə sorğu keçiririk, ictimai nəqliyyatda cavanlar özlərindən yaşca böyüklərə yol verməlidir yoxsa yox, yəni ayağa qalxmalıdır yoxsa yox? Təbii ki, yaşlılara, hamilə qadınlara yer verilməlidir. Amma baxır hansı halda, bəzi cavanlar olur ki, onların da fiziki cəhətdən problemi ola bilir. Bunu öz fikrinə çatdırmaya bilmir və aralarında konflikt yaranır yaşlılarla. Təbii ki, yaşlılar cavanları anlamalıdır, cavanlar yaşlılar, amma əlbəttə yer verilməlidir, yaşlılara yer verilməlidir. Bəs sizcə məcburi şəkildə onların, yəni biz özümüzdən yaşca böyülən məcburi şəkildə onlar ayağa qalxınırdır, şəxsiyyətini alçaldır, bu düzgündür sizcə? Yox, məcburi şəkildə heç kim heç kimi bir şey etdirə bilməz, hər kəsin şəxsi azadlığı var. Amma ki, dillə bahis ola bilər ki, məsəl üçün oğlum, qızım problemi var, qalx oturum, ya da ki, şirin sözlə, yəni məcburi heç nə eləyə bilməzlər, onda özü problem yaranır aralarında. Biz Qalaniz xəbər portalındanıq, əhalidən sual soruşuruq. Sualımız isə belədir, ictimai nəqliyyatda gənclər böyüklərə yol verməlidir, yoxsa yox? Məncə, bu bizim kulturamıza uyğun olan bir şeydir. Çünki indiki cavanlara fikir versən, görəcəksən ki, indiki cavanlar özlərini böyük əhalidən və yaxud yaşda böyük insanlardan daha ağıllı hesab edirlər. Amma məncə belə deyil, çünki biz onların övladıyıqsa, biz onlara hörmət eləməliyik və hörmət qoyulan yerdə həmişə bərəkət olur, belə eşitmişik böyüklərdən. Hal-hazırda, misal üçün, bu əslində doğrudan ağrıyan yerdir, çünki hazır, misal üçün, dünən belə bir məsələ olub, mənim anam metroda yol gedirdi, yanında iki cavan xanım oturmuşdu, biri yol verdi, digəri isə telefonda oyun oynayaraq qabağında hamilə xanıma yol vermədi. Anam ona zəmiçəni eləyəndən sonra, yəni göstəriş verəndən sonra xanım
çox kobud bir cavab verdi. Nə dedi? Dedi, sizin nə ehtiyarınız var, siz mən bir söz deyirsiniz. Anam deyir ki, sən Nyujeli, yəni ailədən tərbiyə görməyən bir insansan, Nyujeli sənin ailəndə sənin ana va və yaxud sənin hamilə bacıva heç kim yol verə bilməz. Yəni, Nyujeli sən hesab eləsən ki, sən durmasan daha ağıllı olarsan. Qarşıdakı xanım hamilə idi də. Qarşıdakı xanım həqiqətən hamilə idi və mənim anam axırda durub ona yer verdi. Cavan xanım öz cavabını verdi, tamam, okey. Yəni, əgər mamamın kulturası icazə veribsə, mamam ona göstəriş verdi, tərbiyəsizliyini gördü və görəndən sonra da aydın məsələdir ki, bu xanım heç bir yəni, hərəkət eləməyəcək, heç bir şey eləməyəcək, təbii ki, mamam yol verəcək. Çünki hamilə qadını ayaq üstə qoya bilməzdi ki, dursun. Bu ağrıyan yerimizdir, mən həqiqətən cavanlarımıza səslənirəm, doğrudan da səslənirəm ki, biraz böyük, yəni əslimizə hörmət qoyun. Çünki sizin də anavız var, sizin də bacılarınız var, sizin də atalarınız, dayılarınız, əmilərinız var və məncə onlara yer verməsələr sizin gözünüzün qabağında sizin özünüzə çox pis təsir eləyəcək. Biz Qalanyuz xəbər portalındanıq, sorğu keçirdirik. Sorğumuz da belədir. Nəqliyyatda cavanlar yaşlılara, özcə yaşca böyüklərə yer verməlidirlər yoxsa yox? Əlbəttə ki, mütləq. Cavanlar yaşlılara mütləq yer verməlidir. Çünki cavanlar vaxt gələdək, özü də yaşlanacaq. Avtobusda gedəndə istər-istəməz yaşlılar narahat olur, ayağı ağrıyır, yıxıla bilər. Avtobus hər zaman, nətər deyim, tıxac olur, probka olur, əyləci basa bilər, sürücü, yıxıla bilər, zədə ala bilər. Cavanlar dayana bilir, amma yaşlılar üçün biraz çətindir. Ona görə də yaşlılar mütləq, cavanlar mütləq yaşlılara yer verməlidir ki, yaşlılar əyləşsin. Bəs belə bir hadisə ilə rastlaşmışsınız yoxsa yox? Bəs. Elə olur ki, tutaq ki, bir xanımdır və yaxud da bir bəydir, əyləşib və başının üstündə bir dənə yaşca böyük özündən qadındır və yaxud da kişidir. Dayanıb onu artıq təhqir edir, yəni ki, məcburi şəkildə qaldırmaq istəyir yerinə. Ona necə yanaşırsınız? Yaşlı cavanı qaldırır, təhqir. Yox, təhqir eləmək düzgün deyil əslində. Hər kəsin öz mədəniyyəti var da, o indi o mərfəti, mədəniyyəti çatsa, o durab ona yol verər. Amma neçə dəfə olubdur, mən avtobusda vaxtilə istifadə eləmişəm, indi istifadə eləmirəm. Neçə dəfə olub vaxtı ilə mən görmüşəm, arxada oturmuşam, yaşlı adam arxada otura bilmir avtobusda. Mən xahiş eləmişəm o qabaqda oturan cavandan, yaşlıya yer verməyəndən. Xahiş eləmişəm ki, çox xahiş edirəm, sən gəl burada otur, o yaşlı xanım ya kişi orada əyləşsin, ayaqsın. Sizcə bu doğrudur, düzgündürmü ki, qıraqdan kimsə fikir bildirsin? Yəni ki, istəsə bu... O çünki vicdanı qəbul edə bilmir, o dözə bilmir, axırı dillənir. Görür ki, o da 12 insandır, daha şey deyə bilmir. Bəs tutaq ki, elə olsun ki, bu tələbədir, tutaq ki, həm o, belə deyək də, oxuyur və sonra işə gedir. Və tutaq ki, fiziki işdir, yorulur da, amma heç kəs qıraqda ki, onu bilmir ki, bu yorulubdur, bu yorğundur, qalxa bilmir tutaq ki, da. Amma belə cavan insandır, siz ona necə yanaşırsınız? Onu nə deyim Allah, onu bilmək olmur da ki, o yorğundur, yorğun deyil, amma yorğun olsa belə o, onun anası da var, atası da var, valideyni də var. Yorğun olsa belə o durum ona yer verməlidir. Qalanınız xəbər varsa ondan yaxınlaşırıq biz sizə. Biz sual yönləndirmək istəyərdik ki, sizə ictimai nəqliyyat vasitələrində cavanların özlərindən yaşca böyüklərə yol verməyinə necə baxırsınız? Yəni sizcə özlərindən yaşca böyük gələndə onlar ayağa qalxmalıdır yoxsa? Mən elə başa düşürəm ki, bunu imperativ qaydada tələb eləmək olmaz. Çünki həmin yaşca az olmasına baxmayaraq, onun sağlamlığına asılı olar, hər hansı bir şəkildə vəziyyət, ya hər hansı şəkildə onun əhval-ruhiyyəsinə asılı olar. Ona görə də, ümumiyyətlə bizim mədəniyyətimizdə bu qəbul olur, amma bunu imperativ etmək görə, hökmən hər bir yaşca balaca adam qalxmalıdır. Bunu hökm eləmək olmaz. Mən elə gəlir ki, o mentalitet bizdə yetərincə var. Yəni, bunu yenidən bir xüsusi şəkildə reklam eləmək əslində onu anti-reklam kimi çıxır. Çünki bu bizdə var artıq, qanımızda var və insan özünün duyğusundan irəli gələrək, özünün vəziyyətindən irəli gələrək buna demək olar ki, %95 halda hər kəs yer verir. Bunu, yəni, problem deyil bizim kimi, mən belə başlayacağım. Bunu gündəm kimi, gündəm problem kimi qeyd eləmək elə bilərim ki, o qədər də önəmli deyil. Amma bəzən olur ki, məsələn, cavandır, əyləşib, bəlkə nəsə bir problemi var və yaxud da işdən gəlib yorğundur. Məsələn, yaşca böyüklər olur ki, gəlir, problem yaradır, narahatçılıq, onun şəxsiyyətini alçalacaq sözlər deyir ki, sən ayağa qalxmalısan, mən böyüyəm. Siz ona necə baxsın? Mən elə gəlir ki, o böyüyün özünə tərbiyə lazımdır. Həmin o böyüyün özünə tərbiyə lazımdır. Çünki yenə deyirəm ki, artıq bizdə varsa o mentalitet,
Deməli bunu hər kəs qəbul edir ki, bu insanın əgər durmursa, ayağa qalmırsa, yer vermirsə, deməli hansı bir problemi var da, daha önəmli problemdir. Nə olsun ki, yaşlı kişidir. Həmin o böyük bizim bəzən doğrudan tərbiyə edənlərimizin tərbiyə ehtiyacı olur. Çox üzr istəyirəm. Bunu kim açsa qoyuna getsin, hamı üzrəmə götürməsin. Bu tərdi yanaşma tələb edir və ümumilikdə də mənə elə gəlir ki, bizim üçün problemdir. Kimsə onunla problem edirsə, bunun onu öz problemidir. Çox sağ olun. Buyurun. Qalaniyos olaraq bu sorğuya biz də öz fikrimizi bildirək. Bizim fikrimizcə, cavanlar özlərindən yaşca böyük kimsə gələndə onu valideyni kimi görməlidirlər. Əgər heç bir problemimiz yoxdursa, heç bir yorğunçuluğumuz yoxdursa, ayağa qalxıb böyüklərimizə yer verməliyik. Eləcə də böyüklərimiz də bizi öz övladı yerinə qoymalıdır. Onlara xoş olardımı ki, öz övladları yorğun olduğu halda, hər hansı bir problemi olduğu halda ayağa qalxıb onlara yer versinlər, yəni bu yorğunçuluğu daha da artırsınlar. Əgər hər birimiz bu cür düşünsək, məncə cəmiyyətimizdə belə narahatçılıqlar bir də olmaz.